bizim dəyərli professorumuz İradə xanım, bu xəstəliklərlə bağlı, ümumiyyətlə skalyozla bağlı, kifozla bağlı bilirəm, vaxtımız çox azdır, amma istəyərdim ki, bax, bayram öncəsidir, insanların daha çox vaxtı olacaq, bir balaca özünə vaxt ayırmaq üçün. Nə məsləhət görərdiniz, nə tövsiyə edərdiniz, hansı müayinələrə getsinlər? Rayna xanım, mən qarşıdan gələn Bahar bayramı, Novruz bayramı münasibəti ilə həm klinikanın kollektivini, tibb işçilərini, həm Azərbaycan xalqını, həm də bütün dünyada yaşayan, Azərbaycandan kənarda yaşayan Azərbaycanlıları təbrik eləmək istəyirəm. Yəni, bu bir fürsətdir. Çox yəqin ki, xaricdə olan insanlar da, vətən həsrəti çəkən insanlar da verilişimizə baxırlar və onları biz yaddan çıxartmayaq. Siz özünüz də bilirsiniz ki, soydaşlarımız kənardadırlar. Mən 22 yaşdan sonra məlumat verirdilər ki, daha skalyoz kifozları müalicə etmək lazım deyil. Və mənim elmi işlərim nəyə aid idi? 22 yaşdan sonra nə etmək lazımdır? 22 yaşdan kimdə skalyozdan, kifozdan qalıbsa, 22 yaşdan sonra mən onları müalicə edərək elmi iş hazırlamışam. Siz təsəvvür eləyin ki, 95-i 45-ə, 77-ni 52-yə, skalyozun dərəcəsini deyir tamaşaçılarımız. 58-i 9-a, yəni endirib o elmi işləri hazırlamışam. Təsəvvür eləyin ki, yəni əməliyyata yazılan, hətta bildiyim qədərcə əməliyyata yazılanlar belə müalicə ilə geri qaytarmaq olur. Elə bir insan yoxdur ki, o mən deyəni yerinə yetirsin və o düzəlməsin. Mümkün deyil. 16 millimetr yırtığı əməliyyata göndərməmişəm. Çünki skalyozu, həm skalyozu var, həm fəqərası disk yırtığı, həm qabarma, həm sekvestrasiya. Bu insanın ağrısını heç cür kəsmək mümkün olmur. Təsəvvür eləyin ki, onurğa kanalının içərisində onurğa beyni var və ora elə bir sirli dünyadır ki, biz MRT çəkdirməsək, o içəridə nə var görə bilmirik. Amma insanlar nədənsə o müayinəni istəmirlər ki, yox, şualanmadır, biz çəkdirməyək, o da mümkün deyil. Yəni, yenə deyirəm. Dəqiq diaqnoz üçün mütləq lazımdır. Yəni, vaxt qısa oldu ona görə. Mən də biraz gecikdiyimə görə üzrüsən, yəni, xəstələrindən çıxa bilmədim. Ana bətnində anadan gəlmə qüsuru ana bətnində bilməlidir. Bu uşağın paza bənzər fəqərəsi var, kəpənəyə bənzər fəqərəsi var, iki qabırğası bitişikdir, iki qabırğası yoxdur, ya var. Artıq dünyaya gətirdiyi övladı fikirləşməlidir, plan qurmalıdır ki, mən bunu eləyəcəm. Yoxsa qüsurlu olduğunu bilərək onu 95-85-ə çatdırıb, özünüz gələndə görmüşsünüz nə vəziyyətdədirlər, düzdürmü? Sonra normal uşaqdır, amma gəlib keçid dövrünə çatıb. Qızlar 11-12, oğlanlar 12 yaşından 15 yaşına qədər keçid dövrü hesabdır. Bu keçid dövründə ən azından valideyn bilməlidir ki, bədən tarazlığı pozulacaqsa sürətli getmə olacaq. Onu da göz ardına aldılar. Gəldilər 22 yaşdan sonra həm skalyozun üzərinə gəldi fəqər arası disk yırtığı, sekvestrasiya, hemangioma, Tarlov kistası, bir yük götürdü sürüşmə, ondan sonra ağrıları azaltmaq mümkün deyil. Mümkündür. Biz də onunla məşğuluq, ən çox onunla məşğuluq ki, bu vəziyyətdə olan insanlar əməliyyata getməsin.